Şirvanda ana və az yaşlı qızı yaşayış binasından yıxılaraq ölüb. Hadisə şəhərin Energetika 3 ünvanında qeydə alınıb. İlkin məlumata görə, həmin ünvana qonaq gələn Sabirabad rayonunun Qaratuğay kənd sakini 33 yaşlı Aygün Kərimova və onun az yaşlı qızı yaşayış binasının 5-ci mərtəbəsindən yıxılaraq ölüblər. Hadisə yerinə hüquq mühafizə orqanlarının əməkdaşları cəlb olunub. Əraziyə baxış keçirildikdən sonra hər iki meyit müayinə olunmaq üçün Məhkəmə Tibbi Ekspertiza və Patoloji Anatomiya Birliyinin Şirvan şəhər şöbəsinə aparılıb. Hadisənin əsl səbəbi isə Məhkəmə Tibbi Ekspertizanın rəyindən sonra məlum olacaq. Faktla bağlı araşdırma aparılır. Vallahi mən bazara getmişdim, evdə eşitdim, qaça-qaça gəldim ki, görüm nə məsələdir. Dedilər ki, uşaq orada kondisioner var, onun üstünə düşüb, ana əlini atıb ki, o tuta. Ana da onu dalıca gedib. Mən belə eşitdim. Burada yaşayan da onlar yoxsa? Hə, yox, qonaq gəlmişmişlər. Mən belə eşitdim. Başqa heçini eşitməmişim. Ayşə Məmmədli, Aydın Yavərzadə, Bugün İnformasiya proqramı üçün. Adam var orada.
Geldi uşağı evden gördüm, mamam dedi. Buradan geldi uşağı düştü birinci. O da onu kömək eləməsin, o düştü ki onu tutsun. Bu da arvad yıxıldı burada, qaldı burada, üstünü örtdülər. Uşağı da tez apardılar, biz pəncərdən gördük, tez apardılar uşağı. Birinci uşağı düştü də, xaricədə anası. Ayağı uşağı düştü burada uşağı. Üçəncə mərtəbə deyildi. Beş, abi, beşdən uşaq. Qonşusuyam da, qonşusuyam.